Noyabrın 29-undan dekabrın 1-nə geomaqnit aktivliyinin artması həm insanların rifahına, həm də avadanlıqların işinə təsir göstərə biləcək maqnit qasırğalarının baş verməsi gözlənilir. Meteo həssas insanlar və xroniki xəstəlikləri olanlar bu dövrdə ehtiyatlı olmalıdırlar. Bizim video hansı günlərdə qasırğaların mümkün olduğunu, onların təsirini kimlərin hiss edə biləcəyini və sağlamlığınız üçün riskləri necə azaltmağı təqdim edir. Kosmik hava proqnozuna görə noyabrın sonlarında geomaqnit aktivliyinin artması mümkündür. Bu günlərdə zəif və orta dərəcədə maqnit sahəsi pozuntuları gözlənilir. Bəzi günlərdə isə potensial olaraq bir səviyyəsinə çatacaq. Bu şərtlər altında həssas şəxslərdə avadanlıqların nasazlığı və sağlamlıq vəziyyətinin pisləşməsi mümkündür. Şənbə 29 noyabr KP səviyyəsinə 4-5-ə qədər güclənmə gözlənilir. Bir səviyyəsi mümkündür. Bazar 30 noyabr bir qasırğası proqnozu KP səviyyəsi 5 axşam saatlarında eniş meyli. Bazar ertəsi 1 dekabr orta dərəcədə narahatlıq, KP səviyyəsi 3-4, aktivliyin tədricən azalması, maqnit dalğalanmaları günəş proseslərindən asılı olaraq dəyişə bilər. Buna görə də mütəxəssislər proqnoz yeniləmələrini izləməyi məsləhət görürlər. Alimlər həmçinin xəbərdarlıq edirlər ki, üzümüzə gələn həftə bir neçə gün davam edən güclü qırmızı səviyyəli maqnit fırtınası proqnozlaşdırılır.